Uşaqdan da kimdir ağa? Qabaq atam olub, müəyyən bir yaşıma kimi. Uşaqda baharaldır. Azərbaycan masallı. Uşaqda da nə vaxt gəlir? Bizə 31-i gəlib. Santa Claus uşaqda bunun fərqi nədir? Bilmirəm. İdmançılardan kim uşaqda bu oxşayır? Heç kim. Bəs qar qıza? Orxan. Qar qızın peşəsi nədir? Gərək oxuyardım, yeni il böləsində. Uşaqda boy məktub yazmışsan? Yazmışam. Yadımda deyir məktubda nə istədiyim. Dərsə gedən bir uşaq. Çıxdı buz üstə qoçaq. Sürüşdə birdən-birə dəydi üz üstə yerə. Uşaq durub nə elədi? Uza belə söylədi. Следующий вопрос, пожалуйста. Yeni il filmi. Bagatinki Richi. Uşaqda başaqdacan. Haradasan bu vaxtacan. Çox çağırmışsan uşaqdabanı. Çağırmışam, məktəbdə zətdə uşaq olanda bayram keçirdirdilər bizə. Yeni ilə bağlı hansı xatirələrin var? Uşaqda babaya inanmağa başladığım xatirə var. Evdə podarkalarımızı tapmışdıq bir gün qabaqdan qardaşımla. Uşaqda baba yoxsa Santa Claus? Santa Claus. Anta Kloska. Qar adam yoxsa qar qız? Qar adam. Qar olmayıb, Bakıdakı qar adam düzəldəyə görə. Paytaxt saatı yoxsa ağır? Paytaxt saatı. Paytaxt saatını nə qatırlar? Nə qatmırlar? Bizdə qaroxla düzəldirlər, toyuq ətindən. Eləsi də var, bilmirəm nə ilə düzəldirlər, amma əlib yedi. Qar nə vaxt yağır? Yağmır ki, bizdə bəyərdiniz. Qardan adam hazırlamışsan? Hazırlamışam, o vaxt oca qar əriyib, hazırlayıb qutara bilməmişəm. Qarın dadına baxmışsan? O qədər yedizdirə bilər ki, mənə qar topu oynayandı. Dünya Azərbaycanlıların həmrəylik günü və yeni il münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm.